Salam əziz izləyicilər, mən sizə test toplu 2019-cu il nəşir hidrogen xlorid mövzusunda 74-cü testi izah edəcəm. Birinci. Biz 200 qram 36,5%-li H-xlor məhlulunun içində nə qədər H-xlor qramla varsa onu tapırıq. 100%-dir. 36,5%, yəni x isə 36,5%-dir. Onda x də bərabərdir 2 vurulsun 36,5. Biz bu 2 vursun 36,5 saxlayıram ki, yəni bu ixtisar gedə bilsin məsələlərdə. Keçdik ikinciyə. İkincidə deyir ki, həmin bu H-xlor şəkildə gördüyümüz kimi manqan oksidi ilə reaksiyaya girir. Yazırıq. Manqan oksid üstə gəlsin H-xlor alınır manqan. Xlor 2, üstə gəlsin, xlor 2, üstə gəlsin, H2O. Əmsallaşdıraq, bura 4, bura 2 düşür. Və H-xlora görə biz xlor qazımızı tapaq. Çünki bu xlor qazı natrium OH məhlulu ilə soyuq natrium OH məhlulu ilə reaksiyaya girəcək. 2 vurulsun 36,5 x-dir. 4 vurulsun 36,5 isə 1 moldur. Onda x bərabərdir. Hesablayaq şifahi olaraq. Bunlar ixtisar getdi. İxtisar getdi. 1 bölünsün. 2 o da bərabərdir. 0,5 mol. Biz tapdıq ki, nə qədər xlor qazımız var. Və üçüncü. X qram 10%-li. Yazırıq bir qırağa. X qram 10%-li. Natrium OH məhlulumuz var. X qram o deməkdir ki, yəni, yəni məhlulun kütləsi x qramdır. X qram 10%-li natrium OH. Və reaksiyamızı yazaq. Natrium OH üstə gəlsin. Xlor qazı soyuq olduğuna görə alınacaq natrium xlor. Hipoxlorid üstə gəlsin, natrium xlor üstə gəlsin, H2O. Və burada biz xloru neçə tapmışdıq? Burada neçə tapmışdıq? Xloru 0,5 mol. Yazırıq 0,5 mol. X. Bu əmsallaşdıraq, burada 2 də natrium var, bura 2 yazaq və düzəlir. 0,5 mol x-dir. 1 mol isə 2 vurulsun 40 qramdır. Bizə lazımdır natrium OH-ın qramı. Yəni məhlulda nə qədər məhlulun içində 10% neçə qramdır. X bərabərdir 0,5 vur 2 vur 40. 1 vur 2 40 o da eləyəcək 40 qram. Deməli, bizim 10%-imiz 40 qramdır. Yəni, təşkil edən məhlulun içində nə qədər natrium OH var? Onda tənasübümüz belə olacaq. X qram, yəni ümumi məhlul 100%-dir. Amma 10%-imiz 40 qramdır. Onda X də bərabərdir 100 vur 40 böl 10. O da bərabərdir 400. Deməli, cavab olacaq 400. Mövzuya keçməmişdən qabaq, bildirim ki, yeni videolardan xəbərdar olmaq üçün abunə olun, bildiriş düyməsini aktiv edin və başqa insanların da videonu görməsi üçün like etməyi unutmayın.